Və gər nə, əsrdə çox şairi hünərlər var. Əsrdə bu zamana bizdə şairlər çoxdur. Amma sənin onlardan fərqin odur ki, sən onlar bu baməzə olub özü də. Bunun qeyri mətbu ədəbiyyatı da var, o sandıq ədəbiyyatı deyirlər ona. Şeirləri var, məzəli şeirləri var. Ola bizim hasansa çap olunar, aşkara çıxar. Varsa bildiklərinizdən deyin, aqil mənim. İndi onlar mənim hamısı əzbərimdə döyür. Nə qalıbsa, amma nə qalıbsa. Çox, məsələn, bax, Hüseyin oxu deyindir, deyim ki, son dərəcə ağır, ağır, çəksi olan bir qəzəldir, va. Övza, o yitər, sanma ki, bu qəzəl məni vaxtı ikən, vaxt olsa danışaram olmasa, vaxtı ikən məni ustadlar məclisində iflasa uğramaqdan xilas edib bu qəzəl. Hacı Baba Hüseynov, Ağaxan Abdullayev, Alim Qasımov, bir də 25 nəfər musiqiçi, Habil Əliyev dəstəsi, Aşıq Qurbanov, Həsən Ağa bir dəstə. Zirədə olmuşuq, Cavanşirin toyunda, Dilavər bilir. Götüm gördüm, oğlum oturublar. Mən oturdular Həz Baba ilə, Axan Alimlə oturub, belə orada mən qorxu aldı canım. Mən oxuyacağım yəni. Bu qəzəl məni oxumasaydım, mən bu qəzəli oxumaqla axırdımda padişah kimi oturdum belə sinə. And olsun Allahın birliyinə. Yəni mən heç elə demə söz məni xilas elədi. Bax bunu sözü. Övzayı çərx sanma ki bir ixtilaf olur. Cuyi zəmanə gəh bulanır, gəh saf olur, verməzlə Yusifi gəh Misrin bəhasına, gəh Pirəzal əlində bəhası kəlaf olur. Eşq əhlinə bir özgə əziyyət rəva deyil, təni rəqib cövr zəmanə kifaf olur. Ağır beytlərdir. Hər biri bir yarım saatdir izahat tələb eləyən beytlərdir. Amma bir yerdə gəlir bir məzəli söz deyir. Deyir ki, məşuqa aşıqın bilir razı nihanını, bu rişdəyi məhəbbət ona telqraf olur. Bax, belə adam olur. Mümkün qədər tərcümə edirdi danışanlar. Görürsən, ən ağır beytlərin içində bir dənə çox insan ruhunu oxşayan, biraz insanı yüngülləşdirən, çünki beytlərin sonrası yenə ağır gəlir. Aqil müəllim, mümkün qədər gəlin tərcümə edə də danışaq, çünki ola bilər ki, tamaşaçılar içərisində bizi başa düşməyənlər də olsun. Hər halda bu bir həqiqət ki, klasik poeziyanın müxtəlif janrlarında yazıb Raci. Yəni, qələm yazıb. Amma biz verilişin əvvəlində də dedik, az təhlil olunub, az tədqiq olunub, onunla bağlı çox az məlumat bizim əlimizdə var. Həm də onu bu fikrə bağlayırlar ki, o daha çox dini mövzularda yazırdı. Onun ilk divanı çap olunub, o divanda 83 Mərsiyə və Sinəzən olub. İndi sizə bir sözdür. Bildiyim qədərilə. Yəni, Mərsiyə şairi hesab edirlər Aqil müəllim onu. Bu şairlərin hamısı Mərsiyə şairi olub. Bu gün minim mən, Hacı Aqil Məlikov, bu indi deyirəm sözümün də dalında deyərəm. Füzulisi də, Seyid Əzmi də, Sabiri də, hətta Cavidin özü də. Bunu mənə böyük dahilər deyib, alimlər deyib ki, Cavidin onlar dövr ələnsin olub. İlk dəfə başlayanda həmişə dini ədəbiyyatla. Sabirin nohələri, mərsiyələri var ki, alın olsun Allaha, belə heç nəyə onu bənzətmək olmaz. Yəni, bəlkə onda gəlin, məlim, Racinin dini mövzularında yazılmış qəzəllərinə bəlkə bir nümunə sizdən eşidək. Təhlilini də verin, xarş edin. Təhlil. Eşq əhli bu afaqidə rüsva gərək olsun. Eşq əhli bu afaqidə rüsva gərək olsun. Məcnun kimi sərgəşdəyi səhra gərək olsun. Bu rəsmidir, aşıqlərə divanə deyərlər. Bu taifədə hövsələ dərya gərək olsun. Şahbazı kimi dövr eləsin cümlə cəhani, ta bir çəmənə bülbülü şeyda gərək olsun. Görsün ruhi cananı əyan daim özündə. Bax, bu izahat tələ, hamısı izahat tələ bilir, bu məxsusi bir beytdir. Görsün ruhi cananı əyan daim özündə, ayinə kimi qəlbi müsəffa gərək olsun. Eşq aləmini seyr eləyib payə bə payə, tacil və gəhi aləmi bala gərək olsun. Büxlü, bütün naqiz sifətləri sayır ki, aşıqda o olmaz, əsl aşıqda bu olmamalıdır. Büxl, paxıllıq, büxlü, həsədü, kinəv, büğz ilə riyadən aşıq olan aləmdə mübərra gərək olsun. Gəlib qışlardan kənar ola. Aşıqın qəlbi saf ayinə kimi olmalıdır. Sağı dolanın başına ver badə peyafey, başımda mənim nəşəy səhba gərək olsun. Öz xaişini tərk eləsin talibi canan. Nə talibi dünya, nə də üqba gərək olsun. Yaz mədhini razi, nə qədər olsa müyəssər, övsafi əli aləmə ifşa gərək olsun.
Bunlar beytleri bir beytin diye. Hamısını təhlil edilsin, bir verilik satmaz ona. Bu dərin sözlerdir bunlar. Deyir ki, bilirəm sizi hansı maraqlandırır. Görsün ruh-i cananı əyan daim özündə. Əgər bu adi bir insanı məhəbbətdən gedirsə, bir qızın bir oğlana məhəbbətdən gedirsə, heç vaxt cananın üzü aşığın üzündə təcəllü aləmiz. Mümkün olan şeydir. İnsan, məsələn, mən Qurandan danışmağa mənim haqqım yoxdur. Çünki Azərbaycanda Quran bilicilər var. Mənə sonra tənə elərlər haqlı yerə. Amma onlardan dönə-dönə üzr istəyirəm. Quranın Bəqərə surəsində var ki, insan haqqında çoxlu ayələr nazil olur Quranda. İnsanın böyüklüyü, şərafəti və ucalığı barədə. Deyir ki, Allah-u Teala Bəqərə surəsində buyurur ki, mən insanı yeryüzündə öz xəlifəm qərar verdim. Gör, insana ver. Bəs nə üçün insana məxluqatın əşrəfi deyilir? Və Quranda var, ona görə deyilir də. Quran deyir ki, mən yeryüzündə, Allahın kəlamıdır, mən yeryüzündə insanı öz xəlifəm qərar verdim. Və yaxud Əhzab surəsində deyir ki, mən insana kəramət bəxş elədim və s. Çoxdur belə ayələr. Bir halda ki, insan yeryüzündə Allahın təzəllasıdır, onun bir parçasıdırsa, bizim nə haqqımız var bir-birinə xor baxmağa? Biz bir-birinə baxanda Allahı görürük, gel sən demə. Təsvirdən daha çox onu... Üzr istəyirəm, deyir ki, insan bir-birinin üzünə baxıb Allahın nurunu bir-birində görən insanların da bir-birinin haqqını kesməyə, malını qəsb eləməyə, qeybətini eləməyə, yalan danışmağa, insafsızlıq, mürüvvətsizlik eləməyə, bir-birinə qarşı bədgüman olmağa da ixtiyarı yoxdur. Doğrudur. Çünki biz bir-birinə baxanda... Ona görə deyir ki, aşiq, görsün yəni, kim görsün aşiq? Görsün ruh-i cananı əyan daim özündə, ayinə kimi qəlbi müsəffa, saf olsun. Ayinə saf olmasa, biz ora baxsaq, heç ilə görmərik. Mütləq gerək silək ayinə. Ayinənin böyük, o ayinənin məziyyəti onun saflığındadır. Aşığın da qəlbi ayinə kimi saf olmalı. Biz məsələlərdən ki danışırıq, Aqil müəllim, onlar normal muğamın bütün şöbələrinə gedir də o formada oxunur. Yoxsa o dini qəzərlər biraz oxu tərzuları fərqlidir? O qoymunu deyim, razi, başqa şairlər kimi dini mövzuya ən çox müraciət edən şairlərdəndir. Ələxsus da Kərbəla hadisəsinə o yaradıcılığının böyük bir hissəsini sağ olsunlar bu kitabı nəşr edənlər də. Baxın, tən yarısı novhələr, mərsiyələrdir. Razini o sahədə də fərqləndirən bir cəhət. Oxu fərqi varmı? Fərqi var. Muğamda fərqi göstərə bilərsiniz. Neyi? Neyin fərqini? Oxu fərqini göstərə bilərsiniz. Oxu fərqi bütün dünyanın bütün musiqiləri muğam üstündə olduğu kimi, hələ bu novhələr də, mərsiyələr də hamısı muğam üstündədir. Hansında, bir nümunə olaraq işidə bilərik, Yaqin mənim sayənizdə. Ya elə belə deyim də, az... Məsələn, belə bir səya üstədir, məsələn, qədimdə belə oxuyurlar. Qəyət Əli Əşbər oğul, Allah tapşırdım səni. Sinə vururlar, imam təziyyəsində ya, başqa yerlə, deyil. Mamsın təziyyəsində olur. Məsələn, deyil, Qəyət Əli Əşbər oğul, Allah tapşırdım səni. Şiyib-i Peyğəmbər oğul, Allah tapşırdım səni, Allah tapşırdım səni. Sonra məclisdəkilər başladılar, vacir elm, hamımını bir yerdə oxuyur. Bir yerdə deyərdim onları, bir dəmdə çəkdim. Ham oxuyur, gət Əli Əkbər oğul, bir yerdə oxuyurlar. Sonra növbəti bəndləri başlayır o, oxuyan Nohaxan özü oxumağa, yenə də o, Nəqarət yerinə çatanda cəmaat bir yerdə oynan oxuyub vacirə tuturlar. Bax belə, bunun, bu muğamın, belə muğamdan fərqi ondan ibarət ki, burada gələk biraz yanıqlı olsun, burada ağladıcı olsun. Bu, noha mərsiyə janrının bir qoluna da roza deyirlər. Roza yanıqlılıq, o ancaq təziyyələrdə oxunan. Yəni, əlbəttə ki, orada fikir sözdə, ona imkan verir də, həm də Aqil müəllim fikir sözdə. Bəli, samşaçlar, əziz dinləyicilərimiz, bir daha yaddaş üçün deyirik ki, biz 19-cu əsrdə yaşayıb yaratmış Azərbaycanın ən görkəmli şairlərindən biri hesab olunan Hacı Əbülhəsən Raci poeziyasından danışırıq. Az öncə Hacı Aqil Məlikov onun bir növhəsin səsləndirdi. İndi isə hal-hazırda Ehtiram Hüseynovu bizim çox dəyərli ifaçılarımızdan, xanəndələrimizdən biridir. Dəvət edirik, o da Raci yaradıcılığına müraciət edəcək. Və ondan bir poeziya nümunəsi səsləndirəcək, böyük məmnunluq ilə dinləyirik. Hüseyin bəy, sizin müvəqqəti olaraq yola salırıq. Buyurun, Ehtiram bəy, xoş gəlmişsiniz sizdən.
Mənim bu aləm üçün bir qara gözlü car var. Mənim bu aləm üçün bir qara gözlü car var. Gecə gündüz fərağında nə səbr nə qərar var. Edənlər dərdi bilməzlər məni təklifi gülzarə. Edənlər dərdi bilməzlər məni təklifi gülzarə. Yüzün yadı ilə bilməzlər bir aləm nə bahar. Mənə sən cavrı qıl dayım, mən edim səbri ey zalım. Mənə sən cavrı qıl dayım, mən edim səbri ey zalım. Sənin çoxdur əgər cavrın, mənim də bir cətarım var ayəm anacayım. Desəm ki, hüsnüdə dil var, sənə bərabər var. Necə xilafı deyim, tarı var, peyəmbər var. Deyirsən, əl götü məndən, könül ver özgəsinə. Bu şəhrisində məgər səndən özgə dilbər var. Bu hüsn ilə sənə layiq deyil şərab içmək. Bu künci meykədə də 50 min qələndər var. Görəydim Müslümə zinət verəndə məşşatə, əyağına döşənəydim, deyəydim əllər var. Bu mahi ruzə tükənməz, tükətdi ömrümü heyf. Nə sağı var, nə şişə, nə mey, nə sağər var. Bahar ayında oruç tutmaq işdə gir insaf. Əl-əl xüsusi ki, məndə fərağı dilbər var. Boyun bəlasını alım, sağı tez gətir badə. Qəzayı ruzəni tutmağa mahi digər var. Sənin kəlamını razi məlih edib mövla. Və gərnə əsridə çox şairi hünərvər var. Mənə sən cövrü qıl dayım, mən edim səbri ey zanım. Sənin çoxdur əyər cövrün, mənim də bir cətanım var. Hücumi eşqi çəşimdə, qəbim yoxdur fərağında. Mənə neylər bu daşqın sen, ki dərya tək kənarım var. Hücumi eşqi çəşimdə, qəbim aşkın sen, ki derya tək anarma. Mənə sən cavrı qıl dayım, mən edim səbri ey zalım. Mənə sən cavrı qıl dayım, mən edim səbri ey zalım. Sənin çoxdur əyər cövrün, mənim də bir zətarım var.